Salam, əziz və hörmətli bacı və qardaşlarımız, xoş gördük sizləri. Siyonistlərə mesaj: biçarə və bədbəxt olacaqsınız və boynunuzu sındıracaq. Amma necə siyonist rejimin bədbəxtçiliyi sürətlə hər an artmaqdadır və artıq boynu sınmağa yaxınlaşır. Yadınızdadırsa, önəmli nöqtələrdən biri ki, təkid edirdik, İslam Respublikası İranın və ona uyğun rəftar edən müqavimət cəbhəsinin bir məharəti var. Döyüşləri, siyasi kəşfiyyat, iqtisadi və nəhayət hərbi arenada mahir ustalıqla Allahın verdiyi lütflə yaygınlaşdırmaq və yoruculaşdırmaq. Bu isə bütün təfəkkürlərin fövqündən gələn və hər şeyi əhatə edən Həzrəti Haqq, yəni Allah Teala'nın nurundan qaynaqlanan prinsipial ideologiya, etiqad formasıdır. Buradan su içir. İran bu yolu gedir. Yadınızda var, bu hadisələrdən öncə bir neçə dəfə qeyd etmişdik təhlillərimizdə ki, Yəmən ikinci İrandır. İran İslam Respublikası keçən dünənki, ondan öncəki proqramda da bir məsələyə toxunduq ki, İran İslam Respublikası siyonist rejimin leşini salıb fələc edəcək inşallah və onu atacaq Yəmənin, Hizbullahın qarşısına ki, işi onlar bitirsin. Düzdür, siyonist rejimin arxasında Yəmənin qarşısından qaçan böyük şeytan Amerika, İngiltərə, Almaniya, Fransa, bunlar ki, Avropa troikasıdır. Bunlar dolayı yolla dayanırlar, kəşfiyyat məlumatları təminatında, iqtisadi təminatda və siyasi və hərbi silah təminatında. Amma iş o tərəfə gedir. Çünki İran İslam Respublikası müqavimətin mərkəzliyi olaraq cəhani qlobal ilahi hökumətin qurulması üçün mərkəzlənib. Məhdi hökumətinin. İran İslam Respublikası hansı sektorlarda və necə bu yaygın və yorucu döyüşü irəli aparır? Və bu hədəf ki, orta hədəflərdən biridir, Yəmən və Hizbullahın məsələn qarşısına atacaq bu fələc olmuş siyonistləri. Biz bir neçə dəfə dediyimiz kimi, pişiyin siçanı ovladığı kimi, bəzən pişik siçanı ovlayır, həm ovlayır, həm də balalarına göstərir ov tutmaq metodikasını. Siçanı balalarının yanında gətirir, ora-bura vurur, orasına vurur, bura. Psixoloji bunu dəli edir, həm balalarına öyrədir, həm də ovlayır. Bir neçə sektora diqqət eləsək görərik. Bütün bu yaygınlaşdırıcı və yorucu döyüşdə İslami prinsiplərdən, yəni Allahın metodikalarından və məkr planından su içərək ona görə bu işləri qabağa apara bilir ki, İslam Respublikası düşməni yaxşı tanıyır. Düşmən də kimdir? Yahud bəhslərimiz var idi, bağlanan kanallarımızda da. Bu kanalımıza da toxunmuşuq. Düşmənin divin canı şüşədədir məsələsi. Yahud protokollarına əsasən də framasionerlərin protokollarına əsasən onların canı mətbuat və qızıl, yəni o zaman yazıblar bunu 100 ildən çox bundan öncə, 130 il təqribən. Canı çox əzizdir, hamının canı əzizdir, amma bunlar mal və canına görə namusuna verər, lazım olanda namusunu da verir. Bütün hər şeyi ayaq altına qoya bilir. Allah ona görə Quranda bunlar barəsində deyir ki, doğru deyirsinizsə, onda ölüm arzulayın da, demirsiniz Allaha yaxın. Ölmək Allaha yaxınlaşmaqdır da. Hər halda bu
anlayışla və düşməni tanımaqla irəli gedir Cümhuriyyət İslami, İran İslam Respublikası. Birinci sektor kəşfiyyat müharibəsidir. Bu hadisələr başlamadan öncə bir neçə proqram İranın Siyonist rejimə vurduğu ağır kəşfiyyat zərbəsindən danışdıq. Və bu ağır kəşfiyyat zərbəsi bu döyüşdə yavaş-yavaş yaygınlaşdırıcı zaman, məkan, siyasi, kəşfiyyat, sayberi, kibernetik baxımdan özünü göstərməkdədir. İndi deyəcəyik bir hissəsini ki, bugün vurulan fövqəladə zərbədə görəcəksiniz onu. Özünü göstərir, amma hələ çox göstərəcək. Bunun nəticələrindən biri ki, deyəcəyik və bugün zərbə vurulub. Gecə səhərə qədər bu Siçovulları 5-10 dəfə bunkerlərə salıb çıxardandan sonra, kiber hücumlardan sonra İran, dəhşətli kiber hücumlarından sonra ki, dəmir qübbə, biz deyirik dəmir aşsüzən, özü-özünü vurdu, bütün dünyada trend oldu və öz binalarını vurdu, Təl-Əvivdə bəzi binaları. Səhər elə mışlar yuvadan çıxmağa hazırlaşırdı və bəziləri arxayın olmuşdu, bir balaca özünə gəlmək istəyirdilər ki, çox şiddətli cəhənnəmə çevirdi bunları. Təl-Əvivi, Hayfasını, bu birisini və gecə artıq bunlar bilirdi gecənin əvvəlində. Biz kanalımızda, Telegram kanalımızda operativ olaraq xəbərləri paylaşırıq. Abunə olun mütləq və paylaşın. Həm bu kanalımızı, həm Telegram kanalımızı. Telegram kanalımızın da linki həmişə olduğu kimi adlıq bölməsinin üstündə, çıxışın altında vursaz, başlıq bölməsində, şərh bölməsində yazılıb orada. Abunə ola bilərsiniz, linki oradadır. Bunlar gecə artıq şiddətli senzura, indiyə qədər istifadə eləmədikləri senzura. Yəni, indiyə qədər çox şiddətli idi. İndi bu gecə lap şiddətli elədilər. Bilirdilər mələşmələrinin səsi aləmi götürəcək. Bütün şəhərdə olan kameralar filan, bütün canlı yayımlar, sosial platformalarda zaten yığışdırdılar. Bundan əvvəlki zərbələri ki, çox yayımlanırdı. Amma ona rəğmən yenə də biz bilirdik ki, yayımlanacaq. Allahın da öz planları var və icra olunur. Hələ icra olunacaq inşallah. Səhər-səhər bu zərbənin əsası harada idi? Gəlilut ya Qalilut bölgəsində Mossadın mərkəzi bazası ürəyinə. Dünən gecə ki biz xəbərlər paylaşırdıq, İran cəbhəsi deyirdi, indiyə qədər vurulanları unudun. 82:00 Mossadın bazasında kəşfiyyat şəbəkələri, nə ki bir kəşfiyyat orqanı və ən mərkəzi qəlbi yeri olan 82:00 vuruldu. Bu 82:00 nədir? Qısaca olaraq mən bayaq baxdım bəzi məlumatlarına, qulaq astım. Bu 82:00 və Mossadın bu bazalar şəbəkəsi olan yer ki, cəhənnəmə dönüb hələ də yanır, Siyonist rejimin bütün bölgədə və dünyada etdiyi terrorların 90%-ni, əsas şəxslərə qarşı terrorların 90%-nin idarə mərkəzidir. Qondarma hökumətlərinin strateji qərarlarının, məxsusən terrora əsaslanan qərarlarının 90%-dən çoxunun idarə mərkəzidir, müdiriyyət kontrol edir. Hətta internet və sosial platformalarda verilən xəbər idarə mərkəzidir. Biz deyirik ya neçə vaxtdır, Siyonist mərkəzli Azərbaycan adı ilə fəaliyyət göstərən saytlar. Hətta bu saytlarda və yaxud da bizim bu tipli kanalların altına yazılan kommentlərdə, öz saytlarının aşağısına yazılan kommentlərdə süni intellekt vasitəsilə quraşdırılmış bir mərkəz idi ki, süni intellekt quraşdırılıb, kommentləri sən elə bilirsən Azərbaycan dilində, fars dilində mükəmməl kimsə yazır. Robot da, avtomatik oradan yazır. Bunun da 90%-dən çoxunun idarə mərkəzidir. İslam Respublikası elə belə demir, boynuvuzu qıracaq.
əksər zərbələr vuruldu. Və bu terror mərkəzinin İran İslam Respublikası daxilində olan muzdurlarının da 70-80% dünən Yasırağa gün axşam dedilər ki, Muhsin Rizai Sepahın əvvəlki komandirlərindən biri açdı və qəribə bəzi sürprizlərin də gözlədiyini hələ orada vurğuladı. Təqribən 80% neytrallaşdırılıb. Hərbi arenada da görürsünüz, xəbərlərimizdə görürsünüz, digər kanalları da izləyirsiniz. Gizlədilə bilməyən, senzura tam edilə bilməyən bir vəziyyət yaradıb bunlar üçün. Birincisi, fikir verir, raketlər az atılır, amma saz yerləri vurur. İkincisi, keyfiyyəti yuxarı qalxır və bugün də yeni raket imtahan elədi, test elədi İran. Üfüqi qalxan, bəziləri deyir, ola bilər qitələr arası raket idi. Bilmirəm mən. Amma üfüqi qalxdı. Qalxır, atmosferadan çıxır kənara, hədəfi vurmazdan öncə çıxır yuxarı və radarlar heç biri aciz qalır. Hətta onsuz da radarları aş üstünə dönüb. Olan qalan əgər ehtimal var isə tuta bilmir. Ən güclü radar belə tuta bilmir. Atmosferadan yuxarı çıxır, üfüqi. Və ona görə yoxa çıxır. Gözdən itir. Keyfiyyət çoxalıb. Həcm, yəni kəmiyyət azalıb. Keyfiyyət çoxalıb deyə bunun da nəticəsində dağıntılar və tələfatlar, mal və can tələfatları çoxalıb. Bunun fonunda üçüncü yaygınlaşdırma və yorğunlaşdırma döyüşündən danışırıq. Sayberi, kibernetika sahəsində təbii olaraq Siyonist rejimin arxasında bayaq sadaladığım bütün ölkələrin indiyə qədər 33 axırıncı statistika idi ki, kəşfiyyat orqanı, ölkənin kəşfiyyat orqanı, Amerika, İngilis, Alman filan bunlar. Bütün dünya dayanıb arxasında, yəni Süfyani və Qərb cəbhəsi mənasında kiber hücumlar təbiidir. Bəziləri, yenə də deyirəm, onların komment yazan robotlarıdır. Bir çox kommentlər ki, bu cür ümidsizləşdirici bəlkə də yazırlar. Bizə də yazırlar, digər belə hər yerdə. Güya bəziləri can yandırırmış kimi özünü təlxəyliyə qoyur, komment yazır. Nə oldu deyə filan, bəs bunların kəşfiyyat gücü var idi. Biz dünən də dedik də. Dünya bir tərəfdə, İran İslam Respublikası bir tərəfdə. Müqaviməti də hələ tam qarışmağa icazə vermir. O öyrədir, pişiyin balasına o öyrətdiyi kimi. Fələc eləyib atacaq qarşısına. Kiber hücumlarda İran, bəzən bunu da deyim ha, media savadımız olsun və hər birimiz diqqətli olaq mediada. Güya tərifləmə adı ilə bir neçə dəfə toxunmuşuq buna. 10 dənə yaxşı xəbər, onun içində biri zəhərlidir, bütün 9'un xarab eləyir. Qaz gələcək yerdən toyuğa əsirgəmirlər. Medialar var, düşüblər Türkiyədə, Azərbaycanda filan. Hər iki tərəfin güya xəbərlərini verirlər. Xəbərlərin arasında baxırsan ki, Çin İrana belə kömək elədi. Bugün baxıram onların bəzi təlxək saytlarından Çin kiber məlumatları İrana ötürüb. Belə qələmə verirlər ki, İran özü döyüşmür. İsraili tək qələmə verirlər. Amerika hələ meydana girməyib qələmə verirlər. Əksinə, baxın, ağı qara, qaranı ağ göstərmək, 180 dərəcə ayrı. Amerika, İngiltərə filan meydana girməyib. Arada biraz. İsrail təkdir. İranın arxasında Çin kömək elədi İrana. Deyirsən, nə qəşəy müttəfiqidir. Həqiqətən qəşəydir. Xoş. Amma arxa plan bilirsin nədir? İsrail tək başına Çin, Rusiya, Şimali Koreya, Pakistan İranın arxasında dayanıb. İranın gücü bu idi. Amma halbuki tamam əksinədir. Neçə ildir Tufanla Əqsadan öncə də yazıca gəlir Musanın əsası. Hənzələ kiber qruplar. Amerikanın özü qəbul edir ki, dünyanın ən güclü kiber qrupu İrandadır, tapa bilmirlər. O günləri Trump kiber qrupunun başçısının başı üçün $10 milyon təyin elədi.
Media dəccalından ehtiyatlı olun. Həmin Musanın əsası, bax, kiber məkanda da İran deyə bilərsiniz, bəs bu qədər güclüdür, niyə bir dəfəlik eləmir? Dəfələrlə danışmışıq. Bütün bu sadaladığım və sadalayacağım sahələrdəki niyə yaygınlaşdırır? Fəlsəfəsini anlamaq lazımdır. 1. Siyonist rejim xərçəng şişidir. Tibbi fəlsəfəsindən dəfələrlə danışmışıq. Bu xərçəng şişinin kəsilib atılması prosesi tədrici getməlidir və maddələr vurulmalıdır. Əsasən öz-özündən içərdən partlamalıdır. İçərdən görürsünüz, xaraba qalıb. Qaça-qaç bir yandan, etiraz bir yandan, qoymurlar, qaçsın, quru ilə qaçır, su ilə qaçır. İçərdən dağılmalıdır. 2. Ona görə ki, ətrafda hələ oyanmayan bəzi dırnaqarası müsəlmanlar var. Bədəndə xərçəng şişini ona görə tədrici ortadan aparırlar ki, özünü dağıtsın, ətraf üzeyrələrə zərər vurmasın. İslam Respublikası İslam bayrağı götürüb əlinə. İddia olmamalıdır bu. Həmin Musanın əsası kiber məkanda, bayaqları xəbərini yerləşdirdiyi Telegram kanalımızda, bunları dəli edib yenə. Gözləyin, sürprizlər yaxındadır. Və bu xəbəri də yerləşdirdik ki, Siyonist rejimin kiber təhlükəsizlik, ümumiyyətlə təhlükəsizlik orqanları deyir ki, 700% artıb bu 3-4 gündə kiber hücumlar İrandan. Nəzərə alın, İngiltərə, Amerika filan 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 bütün bu sahələrdə onların arxasındadır. 3-cü, hansı sektorda bunları döyüşü yaygınlaşdırır və yoruculaşdırır, taqətini bitirir. 3-4 gündür Siyonist rejim əl-ayağa düşüb. Gah Netanyahu Trumpa yalvarır, qırmızı dəliynəyə, gah nə bilim Qətəri vasitəçi qərar verirlər, gah İtaliya oradan 2 günə 4 dəfə Əraqçıya zəng eləyir, Fransa oradan Pezeşkiyana zəng eləyir. Dəli olublar. Atəşkəs, sülh filan saxlayın, xeyr. 3-cü də, bax, bunlarla yaygın döyüş 3-4 gündür mələşirlər. Bu 1 aya çəkilsə, 2 aya çəkilsə nə olacaq? Hansı sahədədir? Bəli, ən əsas bəlkə də. Psixoloji, pişikistan deyir ya. Siçovulları dəli ediblər. Bunun bariz nümunəsi nədir? Siyonistlərin Kiprə axını qayıqlarla, dünən qoyduqda xəbərini gecə yerləşdirdiyi bu gecə, sağ olsun Sepah da bizi qoymadı səhərəcən yataq, hamı gözləyir. Onları da dəli elədi, biz də dəli elədilər. Eybi yox, bizim dəli olmağımıza dəyər. Böyük ilahi hökumətin şirinliyinə görə bu dəli olmaqlara dəyər. İnşallah Fəth surəsini tez-tez oxuyun. Hər gün heç olmasa bir dəfə bacardığınızı oxuyun. Qaçırlar. Trump deyir, Tehranı boşaldın. Təl-Əviv yoxdur. Küçələri göstərdikdə sizə filmlərini. Tehran təkcə 15 milyon əhalisi, 16 milyon əhalisi var. Siyonist apartheid rejimini oradan buradan yığıb gətirdiyi 7 milyon dolar da qaçır. Özləri bax xəbərini yerləşdirdiyi gördünüz. Nəqliyyat naziri qadağan qoydu. Qaçmayın, qurudan yol tapıb qaçırlar. Nə bilim, Kiprə su yolu ilə qaçırlar. Həmin sular ki, Qəzziyə kömək gələndə bu yaxınlara qədər o suları, o gəmiləri girov götürürlər. İndi oradan özləri qayıqlarla qaçırlar. Özləri deyir ki, minlərlə dollar xərc eləməyə razıdırlar. Niyə? Dedi, yox əvvəldə. Can və mal. Bunların şəxsiyyət və şərəfi, çox üzr istəyirəm, deyirlər, məşhur misal var. Qarın və ondan aşağıdır. Ruhları ilə oynayır. Bax, bunun bir göstəricisi bu qaça-qaçdır. Fransaya qaçıblar. Fransada qarşılanmanı gördünüz də. Qəşəng söyüşlə, nə bilim, müxtəlif təhqir edici sözlərlə qarşılanırlar. Yer yoxdur bunlara. Kiprə qaçırlar. Mən bayaq bir təhlilə baxdım. Dimonanı bəziləri deyimlərə görə aparıblar qorxularından Kiprə, bəzi, bilmirəm, cihazlarını filan. Kiprin özünün vəziyyəti yaxşı deyil. Və bir tərəfdən də yaygınlaşdırmanın bax bu ruhi və psixoloji oyunda nəticələrindən biri budur ki, İran onları qaçırdır. Dedilər, axı Təl-Əvivi boşaldın. Salamat qalmayacaqsınız. Artıq bunun yerlərdə də ölürsünüz. Avropaya tərəf gedirlər və Avropa onları qoy
Əvvəl Fələstinə gəlmişdilər, yalvara-yalvara, Avropada qapazaltı idilər. Yalvara-yalvara gəldilər 77 il bundan öncə. Sonra Quduzitə döndülər. İndi qayıtmalıdırlar, qapazaltı olmalıdırlar və Avropa cəmaatı onların ətini, qanını dişi ilə didməlidir. Yer yoxdur bunlara. İkinci göstəricilərindən biri İranın bunlara psixoloji döyüşdə vurduğu zərbələrindən biri qarın ağrı tetrasklindir. Nə bilim nədir o? Eshal burada deyirlər dərman. Qarın ağrı dərmanının apteklərdən alışının çoxalması. Yəni satış çoxalıb. Üçüncü psixoloji döyüşdə 500 dəfə, 500 qat stres üçün müraciətlərin artmasıdır. Amma İran niyə görə döyüşü bax bu dediyimiz sektorlarda mahir usta olaraq yaygınlaşdırır və yaygınlaşdırılmalıdır da, davam eləməlidir. Bunun, mən qısa kəsmək istəyirəm, çünki çox vaxt gedir, vaxtınızı almaq istəmirəm. Bunun bir tərəfi içəridəki, daxildəki münafiqlərin şiddətlə ələ keçirməsinə xidmət edir. Özünüz fikirləşin. Bütün bu yaygınlaşdırma tədrici, artan intervalla davam edən zərbələr və onlara verilən xəbərdarlığın içəridəkilərin də təşvişə düşməsinə böyük xidməti var. Buna görə də Netanyahu məlun və qırmızı dəli inək bir tərəfdən yalvarırlar, açıq, gizlin. Bir tərəfdən də bunkerdən təhdid eləyir, məsələn, Netanyahu. Rəhbərin canını təhdid eləyir. Niyə təhdid eləyir? 3 dənə ən azı hədəfi var. Biri daxildə, uçurumdur daxildə. Daxildə, çox üzr istəyirəm, belə bir deyim var, it yəsini tanımır. Qaçan kim, nə bilim, gizlənən kim, meydlərin hələ dağıntıların altından çıxarda bilmirlər. Çox yekə başlar cəhənnəmə vasil olur. Daxildə də desin ki, bax, media propagandalarda əlində daxil. Daxildə media dünyada yansın ki, Netanyahu, bizim o bəzi bambalı saytlar, bizim görünən bambalı saytlar kimi Xameneyini təhdid edir. Baxın ha, adi mən deyirəm ha bunu. Görün necə bir təsir qoyur. İkincisi, İran xalqının. İran xalqı 99% rəhbəri dəstəkləyir. Özü də dinlisi, dinsizi, nə bilim, narkomanı. Mən şəxsən təcrübə edirəm. Rəhbəri bir müdrik, həqiqi, əzəmətli ata bilirlər. İndi bu xalqa o xəbər gəlsə, rəhbəri təhdid edirlərsə, generallarımızdan şəhid olubsa, rəhbəri də ola bilər o. Düşüncəyə xalqda qorxu yaransın. Niyə görə Trump Tehranı boşaldın, Tehranı boşaldın deyirdi? Bütün bunlar hamısı pazerlərdir. Bir-birinin yanına düzün. Mediaları ilə belə işləmir onların. Bir tərəfdən o bəyanatı verir, bir tərəfdən qurublar pazeli. Tikələrini ayrı-ayrı media formasında göndərirlər. Üçüncü, Netanyahu niyə donqulluyur? Bölgənin müsəlman xalqı. Müsəlmanlar bir tərəfə qalsın. Hollandiyalı gənc götürüb İranın bayrağını öpür. Fransanın futbol çempionatında Fələstin və İran bayraqları qaldırılır. Bax, bu günləri ona görə qaçan o Sisovulları ki, Fransanın aeroportunda, Paris idi səhv eləmir, Parisin aeroportunda təhqirlə qarşılandılar. Cəmaət etiraz aksiyasına çıxıb. Onların fransızın əlinə düşsə, xalqdan söhbət gedir. Parça-parça eləyəcəklər onları. Müsəlman bölgə xalqları müqavimətə könül verənlər var. Rəhbər, hamı rəhbərə baxır. Ayda, hə, eləyə bilərlər. Axır ki, terrordur da. Nəticə etibarıyla İran İslam Respublikası döyüşü yaygın və yoruculaşdırmaqla və artan intervalla və şiddətləndirməklə, intensivləşdirməklə bu zərbələri bu günləri xəbərini yerləşdirdiyimiz İran İslam Respublikasının silahlı qüvvələrinin sözçüsünün dediyi kimi Siyonist rejimin boynunu sındırır və rəhbərin buyurduğu kimi biçarə olacaqsızı praktikada tətbiq edir. Və dediyimiz
Siyonist rejimi həyati obyektlərini sıradan çıxartmaqla infrastrukturalarını, məsələn, o cümlədən su xətlərini, elektrik xətlərini, neft emalı zavodunu tamamilə həyfədə tətilə çəkməklə, təhsil filan hamısını tətilə çəkməklə, Nevatim ən çox qorunan hava bazasını şumlamaqla, Rafael şirkəti, bunların silah mənbəyi şirkətini vurmaqla, dəqiq vurmaqla, bugün 82:00 qəlbinin mərkəzindən vurmaqla fələc eləyir tədricən, bayaq dediyimiz kimi təhvil versin Hizbullahın Yəmənin əlinə. Və nəticə etibarilə Amerika bazalarına biz dünən sırağa gündə toxunduq. Bir qulaq vurması gözləyirəm mən, verilməlidir. Əlbəttə, yuxarıda qərar verənlər daha yaxşı bilir, amma bu gediş onu göstərir. Buna görə də Amerika şiddətlə təlaş edir və edəcək ki, İran daxilindəki liberalları qabartsın və bir yolla onları həm tamahlandırmaq, həm qorxu yaratmaqla atəşkəsə və müzakirəyə sövq eləsin təzədən ki, gəlin müzakirə edək. Arxadakı əlbəttə yalvarmaqla, iltimasla eləyir, onu biz bilirik. Və buna görə də digər bir iş ki görülür, İran daxildə dediyimiz 80% fitnəni söndürüb, denən 70%. 20-30% qalıb, ona görə də əllərindən gələni edəcəklər qorxu yaratmaq üçün. Xülasə, Amerika Siyonist quduz itinin, bu rejimin nabudluğunu və özünün artıq regionundan çıxarılmaq üzrə olduğunu və çıxmalı olduğunu yaxından hiss edir deyə öz zəhərini töküb çıxmaq istəyir. Bölgəni qana çəkmək istəyir ki, gələcək planlarına çıxsam da cəhənnəm, dözə bilmirəm, çıxıram, amma gələcək planlara heç olmasa bu bölgə neçə il özünə gələ bilməsin. Amma rəhbər buyurduğu kimi, bu günlər rəhbərin saytı da buna işarə vurdu. Qələbə yaxındır Allahın izni ilə. Fəth surəsini oxuyun, Nəsr surəsi balaca 3 ayə, onu oxuyun, heç olmasa qəlbən oxuyun. Sübh yaxındır, sizləri sübhün sahibinə əmanət edirik.